Əziz dostlar, bugün sizin həyatınızda çox əlamətdar bir gündür. Siz dövlət tərəfindən mənzillərlə təmin edilirsiniz. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Mən indi sizin yeni yaşayış yerinizlə tanış olmuşam. Çox gözəl təəssürat bağışlayır. Müasir ev tikilibdir, müasir standartlara cavab verən. Mənzillər də çox genişdir və tam təmirlidir. Yani sadece olarak mebeli getirip yaşamak mümkün olacaktır. Bu devlet tarafından size gösterilen nöbeti dikkatin tezahürüdür. Bilirsiniz ki şehit ailelerinin, müharibə əlillərinin problemleri daim dikkat merkezindedir. Ve son iller ərzində bu istiqamette çok büyük işler görülür. Tekçe onu demek kifayetdir ki 8000'den çok şehit ailesi müharibə əlili mənzillərlə təmin edilib və 7000-ə yaxın avtomobil verilibdir. Bu ildə bu sahədə hesab edirəm ki, rekord göstəriciyə biz nail olacağıq. Buna şübhə yoxdur. Bu il 1500 şəhid ailəsi müharibə əlili dövlət tərəfindən mənzillərlə təmin edilir və bütün mənzillər ən yüksək keyfiyyətdə tikilən evlərdə və yeni evlərdə mövcud olan mənzillər və eyni zamanda 400 avtomobil də sizin üçün nəzərdə tutulur və beləliklə bu il bu sahədə ən böyük göstəriciyə biz nail ola bilmişik. Müqayisə üçün deyə bilərəm, keçən il 934 mənzil verilmişdir, bu il isə 1500. Ondan əvvəlki illərdə, haradasa ildə 500, 600, 700. Yəni bunu göstərir ki, bu problemi həll etmək üçün və şəhid ailələrinə, müharibə əlillərinə, dövlət nəzərdə tutulmuş evlərin təqdim edilməsi üçün çox fəal iş aparır. Və mən istəyirəm ki, bu proqramı biz tezliklə başa çatdıraq və buna nail olacağıq. Və sir deyil ki, bu məqsədlər üçün böyük vəsait nəzərdə tutulur. Dövlət büdcəsinin böyük hissəsi bildiyiniz kimi sosial məsələlərin həllinə xərclənir və bu sosial xərclərin içində şəhid ailələri üçün, müharibə əlilləri üçün, müharibə veteranları üçün, məcburi köçkünlər üçün çox böyük onları əhatə edən proqramlar icra edilir. Məcburi köçkünlərin məişət problemlərinin həllinə gəldikdə bu sahədə də bu il rekord göstərici gözlənilir. 7000-dən çox məcburi köçkün ailəsi bu il mənzillərlə təmin ediləcək. Və bu bir də onu göstərir ki, bu məqsədlər üçün biz istənilən xərclərə gedirik, bunu təmin edirik. Və şadam ki, mənim çağrışımdan sonra özel sektörde bu işlere koşulup, bildiğiniz gibi Qobu qəsəbəsində 3 məcburi köçkünlər üçün şəhərcik inşa edilibdir və özel şirkət Paşa Holding tərəfindən icra edilib onun vəsaiti hesabına və orada 4000-ə yaxın köçkün ailəsi artıq məskunlaşıb. Eyni zamanda şəhid ailələri üçün müharibə əlilləri üçün evlərin əlbəttə ki böyük hissəsini dövlət özlərinə götürübdür. Ancaq özəl sektorda artıq fəaldır və bu il 68 mənzili Kapital Bank öz vəsaiti hesabına bu kateqoriyadan olan insanlara təqdim edir. Bu həm ölkəmizdə mövcud olan vətəndaş həmrəliyinin təzahürüdür. Dövlət siyasətinin təzahürüdür. Dövlət və özəl sektor tərəfindən bu kateqoriyadan olan insanlara qayğının əlamətidir. Və eyni zamanda ölkəmizin gücünü göstərir. Çünki siyasət düz ola bilər, niyyət xoş ola bilər. Amma əgər bunu icra etmək üçün imkan yoxdursa, onda elə niyyət kimi qalacaq. Biz son illər ərzində iqtisadi sahədə o qədər böyük potensial yaradmışıq ki, bugün bu işləri görə bilirik. Çünki əgər bu potensial olmasaydı, bu işləri biz nəyin hesabına görə bilərdik?
kim bize köməkliyi göstərər? Və təsadüfi deyil ki, müstəqilliyimizin ilk illərində bizim belə imkanlarımız yox idi və məhz buna görə köçkünlər çadırlarda yaşayırdı və şəhid ailələri üçün evin təqdim edilməsi ümumiyyətcə mümkün deyil. Və bununla paralel olaraq bizim güclü sosial siyasətimiz. Çünki iqtisadi güc ilk növbədə nəyə görə lazımdır ki, ölkə daha da qüdrətli olsun, ölkə öz maraqlarını təmin etsin və insanlar daha da yaxşı yaşasın. Bugün mənə təqdim edilən məlumat onu göstərir ki, sosial sahədə çox böyük işlər görülür. Keçən il çox böyük işlər görülübdür və bildiyiniz kimi şəhid ailələrinin müavinəti 20% artırılıb, 250 manatdan 300 manata. Köçkünlər üçün müavinətlər 50% artırılıb, bəzi müavinətlər 100% artırılıb. Keçən il bir neçə milyard manat vəsait xərclənib insanların sosial problemlərinin həlli üçün. Bu il pandemiya dövründə haradasa 5 milyona yaxın insan dövlət tərəfindən maddi dəstəklə əhatə olunub. Bütün bunlar üçün bizim resurslarımız gedir, bizim vəsaitimiz gedir. Bizim iqtisadi potensialımız olmasa biz necə bunu təmin edə bilərik? Və pandemiyadan əziyyət çəkən insanlara dövlət tərəfindən çox böyük dəstək göstərilir. Yeni xəstəxanalar tikilir, modul tipli xəstəxanalar tikilir. Xəstələr dərmanlarla təchiz edilir. Xaricdən bir neçə ölkədən biz mütəxəssislər cəlb eləmişik, həkimlər cəlb eləmişik. Hər bu addım pul tələb edir. Və biz bunu edirik. Çünki bu bizim borcumuzdur. Və edə bilirik. Ona görə ki, bizim imkanımız var. İmkanı da biz yaradırıq. Öz işimizlə, məqsədlülü fəaliyyətlə, həm xarici siyasətimiz, həm daxili siyasətimiz bir məqsədi güdməlidir ki, ölkə daha da qüdrətli ölkə çevrilsin, insanlar daha da yaxşı yaşasın. Pensiyaların artırılması bu il, pensiyalar orta hesabla 27% artıb, orta əmək haqqı 25% artıb. Bütün bunlar bizim siyasətimizi göstərir və əlbəttə ki, sosial sahədə digər önəmli layihələr də icra edilir. Özünü məşğulluq proqramı insanlara imkanlar yaradılır ki, onlar öz ailələrini dolandıra bilsinlər və dövlətin yardımından asılı olmasınlar və 12 min insan cəlb ediləcək bu il bu işlərə, 90 min insan ödənişli ictimai iş yerləri ilə təmin ediləcək. Mən açıq deyə bilərəm ki, ictimai iş yerləri o iş yerləridir ki, onlarsız da ölkə inkişaf edə bilər. Biz sadəcə olaraq insanlar üçün şərait yaradırıq ki, pul qazansınlar və heç olmasa az təminatlı təbəqə minimum əmək haqqı səviyyəsində vəsait əldə etsin. Beləliklə, bütün bu və digər sosial layihələr, dost xidmətinin fəaliyyətə başlaması, bütün bunlar həm ideya tələb edir, innovasiya, siyasət, eyni zamanda vəsait. Və sirr deyir ki, bizim vəsaitimizin əsas hissəsi enerji sektorundan gəlir. Bu da Heydər Əliyev neft siyasətinin uğurlu icrası nəticəsində mümkün olur. Təsəvvür edin, əgər bizim indi neft-qaz kəmərlərimiz olmasaydı və xarici şirkətlər Azərbaycan neft-qaz sənayesinə milyardlarla dollar pul qoymasaydılar, nəyin hesabına biz indi yaşayacaqdı? Bu səviyyədə yaşaya bilərdik? Əlbəttə ki, yox. Bu dərəcədə öz haqlı işimizi beynəlxalq arenada müdafiə edə bilərdik? Əlbəttə ki, yox. Ona görə Ulu Öndərin xalq arasında göstərdiyi xidmətlər arasında bu sahə xüsusi yerdir. Məhz bunun hesabına biz bugün valyuta ehtiyatları yaratmışıq, iqtisadiyyatın digər sektorlarına investisiya qoyuruq, infrastruktura investisiya qoyuruq, biznes buna görə inkişaf edir, özəl sektor buna görə inkişaf edir və bugün
Ve bundan sonraki illerde herkes bunu bilmelidir. Ne kadar gayri neft sektörü inkişaf edilse etsin, bizim esas gelir mənbəyimiz enerji sektörü. Neft ve bugün gaz. Ona göre bu bizim için strateji ehemmiyetli sahedir. Ve elbette ki ben çalışırım ve çalışacağım. Bundan sonraki bu sahə inkişaf etsin ve yeni neft kontraktlarının işe düşmesi, yeni lahelerin işe düşmesi nəticəsində biz uzun müddətli inkişafımızı təmin edəcəyik. Ona görə neft hasilatı, qaz hasilatı, dünya bazarlarındakı neftin qiyməti bizim üçün xüsusi əhmiyyət daşıyan bir məsələ. Təkcə bizim üçün yox. Bütün, baxın, neft, qaz hasil edən, ixrac edən ölkələr üçün bizim qədər əhmiyyətlidir. Çünki bu ölkələrin iqtisadiyyatı artıq oturuşmuş iqtisadiyyatlar bunun üzərində qurulubdur. Ona görə hər dolların aşağı düşməsi, milyonlarla hər deməli neftin qiymətinin 1 dollar aşağı düşməsi, milyonlarla dollar itki deməkdir. Və baxın, bu il neftin qiyməti nə qədər düşüb, bir neçə dəfə düşüb. Bizim gəlirlərimiz buna uyğun olaraq azalıb, ancaq bir dənə də olsun sosial layihə iqtisad edilməyib. Əksinə, pandemiya dövründə maksimum nə mümkünsə eləmişik, eləyirik və eləyəcəyik. Və ən çətin pandemiya dövründə dünyada böhran davam edir. Dünyanın 150 ölkəsi beynəlxalq maliyyə qurumlarına müraciət edib kredit üçün. Onu da bildirməliyəm ki, Azərbaycan bu siyahıda yoxdur. Öz hesabımıza yaşayır. Neftin qiyməti kəskin aşağı düşür, buna baxmayaraq bu işləri biz görürük. Budur siyasət. Və bizim, necə deyərlər, şəhid ailələrinə, şəhidlərin ruhuna olan hörmətimizdir. Amma əfsuslar olsun ki, elələri tapılır ki, neftin qiymətinin düşməsinə sevinirlər. Ölkə daxilində. Buna kim sevinir, mən demişəm, bir də demək istəyirəm ki, qoy, Azərbaycan xalqı bunu bilsin və unutmasın. Bir Ermənistan sevinir, çünki başa düşürlər ki, əgər bu tənəzzül davamlı olarsa, Azərbaycanın gəlirləri azalacaq, ona görə öz xərclərini azaldacaq, lazımı həcmdə silah sursat ala bilməyəcək və beləliklə zəifləyəcək. Ermənistan da bundan faydalanacaq. Bunu Ermənistan sevinir, bu təbiidir. Amma başa düşülən deyil ki, buna Azərbaycan vətəndaşları, yaxud da ki, özlərini Azərbaycan vətəndaşı sayanlar sevinirlər. Və bu məlumat artıq ictimailəşib. Özünü Milli Şura adlandıran əslində anti-milli qruplaşma kimi fəaliyyət göstərən dəstə neftin qiymətinə görünəcə sevinirdilər. 14 dolların neftin qiyməti düşüb, şad xəbər bir-birinə verirlər, təbrik edirlər və bəziləri deyir ki, hələ tələsməyin, hələ düşəcək, o vaxt sevinəcək. Yəni, bu nə deməkdir? O deməkdir ki, bizim gəlirlərimiz azalacaq, lazımı sayda həcmdə silah ala bilməyəcək. Öyüdə bugün dünya silah bazarı artıq çox bahalı bir sahədir və hər bir silahın alınması çox böyük vəsait tələb edir, xüsusilə müasir dövrdə. Bugün, əgər belə demək mümkündürsə, ağıllı silahlar üstünlük təmin edir. O silahlar ki, onların qiyməti çox bahadır və biz onları alırıq, alacaq. Bizim imkanımız olmasa onları ala biləcəyik. Yəni, bugün özünü müxalifət adlandıran mənfur dəstə nə istəyir? İstəyir ki, Azərbaycan Ermənistan qarşısında aciz qalsın, güçsüz qalsın, silahsız qalsın. Necə ki, onların dövründə, torpaqlar əldən gedən dövrdə o hala salmaq istəyirlər Azərbaycan. Ona görə Azərbaycan xalqı hər şey bilməlidir. Və mən deyəndə ki, bu düşmənçilikdir, bu müxalifətçilik deyil. Müxalifətçilik dövlətə qarşı ola bilməz. Mən tam haqlıyam. Və bizi yenə də o qara günlərə qaytarmaq istəyir. O günlərə ki, biz o vaxt torpaqlarımızı itirmişik. Məhz Azərbaycan Xalq Cəbhəsinin mənfur hakimiyyətinin yaratması fəaliyyəti, satqınlığı nəticəsində torpaqlarımızı itirmişik.
onların hakimiyyət uğrunda gedən mübarizəsi hesabına torpaqlarımızı itirmişdi. O vaxt torpaqlar əldən gedirdi, amma burada Azərbaycan Xalq Cəbhəsi vətəndaş müharibəsinə start vermişdi. Qardaş qanı axıdılır. Ermənilər bizim şəhərlərimizi bombalayırdılar, bizim şəhərlərimizi tuturdular, Kəlbəcəri işğal etmişlər. Onlar isə Gəncəni bombalayırdılar, öz şəhərlərimizi bombalayırdılar. Azərbaycan əskərlərini əsir götürmüşdür. Və bu xəyanət deyil, nədir? Şuşa kimi alınmaz qalanı ermənilərə satan satqınlar xəyanətkar deyil, bəs nədir? Siz bunları yaxşı bilirsiniz. O dördə siz yaxınlarınızı itirmişsiniz, öz sağlamlığınızı itirmişsiniz. Hər şeyi yaxşı xatırlayırsınız, o qara günləri xatırlayırsınız. Və əgər Heydər Əliyev hakimiyyətə gəlməsəydi, bugün Azərbaycan müstəqil ölkə kimi qalacaqdı, qalmayacaqdı, bu böyük sualdır. Amma bizi yenə də o dövrə qaytarmaq istəyirlər. Bax, neftin qiymətinin düşməsinə sevinənlər, bax, budur. Mən demişim, ermənilərdən də pisdirlər olur. Bildiyiniz kimi, bu yaxınlarda Ermənistanın hərbi təhribatı nəticəsində şəhərlərimiz olubdur, qan tökülüb. O cümlədən mülki vətəndaş həlak olub. Ermənistan ordusu bizim mövqelərimizi, torpaqlarımızın bir hissəsini Tovuz istiqamətində zəbt etmək üçün namərcəsinə qəflətən silahlı artilleriya hücumu təşkil edib və bunun nəticəsində hərbçilərimiz həlak olub, yaralanıb və dərhal lazım tədbirlər görülüb və qisas əməliyyatı keçirilib və qisas əməliyyatı nəticəsində onlarla düşmən məhv edilib, onların texnikası məhv edilib və yəqin ki, siz də görmüşsünüz internetdə o video görüntüləri. Azərbaycan ordusu sərrast atəşi ilə, dəqiqli ilə Ermənistanın dayaq məntəqələrini, idarə etmə məntəqələrini və digər hərbi infrastrukturu necə məhv edir? Nəyin hesabına biz bunu edirik? Müasir silahlar hesabına. Bu silahlar Azərbaycanda istehsal olunmur. Bu silahların qiyməti çox yüksəkdir. Bizim maddi imkanlarımız olmasa, onu edə bilməzdik biz. Və bugün Azərbaycan Xalq Cəbhəsinin gözündə qalan arzular bax budur. Ki, imkanımız olmasın, Azərbaycan yenə də torpaqlar itirsin və bizim hərbi qələbəmizi qeyd etmək üçün minlərlə insan küçələrə çıxdı. Minlərlə insan dövlətə, orduya dəstək göstərdi. Bu bir vətəndaş həmrəliyinin bir rəmzi idi. O gözəl mənzərə və bu insanların coşkusu və insanların ehtirasları çox müsbət istiqamətə getmişdir. Və mən dərhal göstəriş verdim ki, hüquq-mühafizə orqanları, ilk növbədə Daxili İşlər Nazirliyi asayişi qorumaq üçün bütün tədbirləri görsün və yəqin ki, internetdə görmüşsünüz ki, insanlarla bərabər polis əməkdaşları da gedirdilər. Yəni, çünki onlar avtomobil yolu ilə gedirdilər, orada hansısa qəza baş verə bilərdi. Çox belə nizamlı şəkildə və hara gəldilər? Şəhərlər xiyabanına. Orada gəlməli idilər və orada öz dəstəyini ifadə etdilər. Ancaq bundan istifadə edib bəzi çirkin ünsürlər, Azərbaycan Xalq Cəbhəsinin üzvləri bundan istifadə edib ixtişaş yaratmağa cəhd etdilər. Parlament binasına soxuldular. Orada dağıntılar etdilər. Parlament binasının əldə edilmiş qələbə ilə nə bağlantısı var? Bir də ki, bu qələbədir, bunu hamı etiraf edir. Ermənistan artıq bunu etiraf etmək məcburdur. Biz böyük xarici dəstək də görmüşük bu günlərdə. Yəni, xalqın iradəsi öz yerini tapmışdır. Bunu bayram etmək lazımdır. Amma girib parlamentin binasının divarlarını, kabinetlərini dağıtmaq, sökmək. Üçüncü mərtəbəyə qədər qalxmışdır. Üçüncü mərtəbəyə qədər kabinetlərin qapılarını sındırırdılar, şüşələri sındırırdılar. Sən gəlmişsən burada,
Ali qanunvericilik orqanını dağıtmağa. Bunu kim eləyə bilər? Düşmən. Başqa heç kim. Öz xalqına, öz vətəninə bağlı olanlar bunu eləyər. Müharibə gedən vaxtda. Bəndə istintaq gedir. Mən istintaqı qabaqlamaq istəmirəm. Heç müdaxilə etmək fikrim də yoxdur. Amma hər şey göz qabağında və bəzi indi görüntülər də ictimailəşdirilib. Görün, hansı belə miskin və aciz gündədirlər bu adamlar. Hanı bunların hünəri, hanı bunların qəhrəmanlığı, dırnaq arası. İndi qanun qarşısında cavab verəcəklər. Və mən demişəm, bir də demək istəyirəm ki, heç bir adam bu cinayətləri, bu əməlləri törədən məsuliyyətdən qaça bilməyəcək. Bir-bir hamısını tapacaq, bir-bir. Və tapırıq. Son nəfərinə qədər tapıb, məsuliyyətə cəlb edəcək. Qoy xalq onları tanısın. Qoy onların valideynləri utansınlar. Kimi bunlar böyüdüblər? Hansı manqurtları böyüdüblər? Ona görə ictimaiyyət bunu bilməlidir. Və təkcə onlar yox. Onların valideynləri məsuliyyət daşıyır. Təbii ki, bu mənəvi məsuliyyətdir. Amma qoy valideynləri də utansınlar. Və nəyi xatırlayır bu? Yəqin ki, siz də xatırlayırsınız. 90-cı il. Azərbaycan Xalq Cəbhəsinin hərbi çevrilişi parlamentin binasının zəbt edilməsi ilə başlamışdı və orada da başa çatmışdır. O kadrlar da var. Yəqin ki, televiziyalar onu göstərəcəklər. O vaxt Azərbaycan hakimiyyəti bunun qabağında dura bilmədi. Çünki cəsarət göstərmədi, qətiyyət göstərmədi, iradə göstərmədi və ən önəmlisi, xalqın dəstəyi yox idi. Ona görə orada bir dəstə adam yığışan kimi, ora baskın edən kimi hakimiyyət dağıldı. Tamamilə dağıldı. Hərə bir tərəfə çəkildi, gizləndi, biri evində, biri harda. Və hakimiyyətsizlik hökm sürürdü. Eyni ssenari üzrə bunlar bu dəfə də bunu etməyə çalışırdı. Eyni ssenari üzrə parlamentin binasını zəbt etmək, orada öz hakimiyyəti elan etmək. İndi istintaq materialları bunu artıq göstərir. Yenə də deyirəm, qabaqlamaq istəmirəm. Azərbaycan xalqı hər şeyi biləcək. Və faktiki olaraq hakimiyyəti qanunsuz yollarla zəbt etmək. Amma mən dedim, onların fikri oyunlərə getməsin. İndi Azərbaycan o Azərbaycan deyil. Azərbaycan güclü dövlətdir. Azərbaycanın güclü iqtidarı var. Azərbaycan iqtidarının güclü iradəsi var və ən önəmlisi xalqın dəstəyi var. Mən bu günlərdə gündə bəlkə də minlərlə məktub alıram. Minlərlə məktub vətəndaşlar öz dəstəyini ifadə edirlər, həmrəyliyi ifadə edirlər, orduda xidmət etmək istəyirlər. Mənim çıxışımdan sonra ki, mən demişdim ki, orada şüşələri qıranlar geçsinlər, yazılsınlar orduya və o vaxt, o günə cəmi 150 nəfər könüllü olaraq səfərbərlik xidmətin məntəqələrinə gəlmişdir. Amma mənim sözlərimdən sonra artıq bir neçə gün keçib, bir həftə keçməyib. 50 minə yaxın insan yazılıb. 50 minə yaxın Azərbaycan vətəndaşı, onların böyük əksəriyyəti, mütləq əksəriyyəti gənc vətəni qurmaq üçün səfərbərlik və hərbi çağırış üzrə dövlət xidmətinə müraciət edib. Öz adlarını verib, ünvanlarını verib və onlara mən təşəkkür edirəm. Bax, budur Azərbaycan xalqı, budur Azərbaycan gənci. Parlamentin şüşələrini, qapılarını qıran yox, budur. Bugün Qarabağda ölümə getməyə hazır olan Azərbaycan gəncidir. Və mən bir də onlara, onların valideynlərinə təşəkkürü bildirirəm. Onlar dəyərli evladlar yetişdiriblər xalqımız üçün, dövlətimiz üçün. Və bir də demək istəyirəm ki, Azərbaycan ordusu bugün istənilən vəzifəni icra edə bilər. Azərbaycan ordusu tam komplektləşdirilib və əgər əlavə canlı qüvvə bizə lazım olarsa, əlbəttə ki, biz bundan istifadə edəcəyik. Səfərbərliyin elan edilməsinə hələ ki, heç bir ehtiyac yoxdur. Əgər lazım olarsa, bu da olacaq. Yəni, mən demişəm, bir də demək istəyirəm də çox da dərinə getmək istəmirəm. Mən bilirəm, biz bilirik nə vaxt, necə, nəyi etmək lazımdır.
və öz siyasətimizdən biz əl çəkməyəcəyik. Bizim siyasətimiz ədalətli siyasətdir və bizim siyasətimiz həm beynəlxalq hüquqa, tarixi ədalətə söykənir və biz istədiyimizə nail olacağıq. Bir məsələyə də mən toxunmaq istəyirəm. İstəyirəm ki, Azərbaycan xalqı bunu bilsin. İndi əlbəttə ki, məlumat indi məkanı çox genişdir. Bu günlərdə biz çox güclü beynəlxalq dəstək gördük. Heç vaxt olmadığı qədər. Nə 90-cı illərin əvvəllərindəki müharibə gedirdi, nə başqa dövrdə, heç vaxt olmadığı qədər. Və təbii ki, ilk dəstək, ilk qardaşlıq addımı qardaş Türkiyədən gəldi. Türkiyə Cumhuriyyətinin hörmətli Cumhurbaşqanı mənim qardaşım Rəcəb Tayyip Erdoğan bir mənalı şəkildə Azərbaycanı dəstəklədi, bildirdi ki, Azərbaycanın yanındadır, bildirdi ki, Azərbaycan və Türkiyə iki qardaş ölkə hər zaman bir yerdə olacaq. Və bu dəstəyə görə mən öz qardaşıma dərin təşəkkürümü bildirmək istəyirəm. Bu günlərdə biz daim təmasdayıq, mənə telefonla zəng edib, dəstək ifadə edib, başsağlığı verib şəhidlərimizin həlak olması ilə əlaqədar və ifadə edib ki, biz sona qədər bir yerdəyik. Mən də hər zaman həm Prezident Rəcəb Tayyip Erdoğana, öz dostum, qardaşıma böyük hörmət göstərmişəm və Türkiyə xalqına mənim məhəbbətim heç kəs üçün sir deyil və dəfələrlə demişdim ki, bugün Türkiyə və Azərbaycan qədər bir-birinə yaxın ikinci ölkələr dünyada yoxdur və bu həm tarixə əsaslanır, bizim ortaq etnik köklərə əsaslanır və bugünkü siyasətə əsaslanır. Və eyni zamanda Türkiyənin digər yüksək vəzifəli rəsmi şəxslər, o cümlədən Müdafiə Naziri, Xarici İşlər Naziri, parlament üzvləri, ictimai xadimlər, vətəndaşlar Azərbaycana bir mənalı dəstək göstərmişlər. Bir çox ölkələr fərdi qaydada dəstək göstərmişlər, rəsmi şəxslər səviyyəsində. Buna görə də mən minnətdaram. Beynəlxalq təşkilatlar, ilk növbədə Türk dilli dövlətlərin əməkdaşlıq şurası Azərbaycanı dəstək göstərmişdi. Bu təşkilatda 5 ölkə fəaliyyət göstərir. Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan. Onlar bu təşkilatın üzvləridir və Azərbaycana bir mənalı dəstək göstərmişdilər. Mən də cavab məktublarımda bu ölkələrin dövlət başçılarına öz təşəkkürümü bildirmişdim. Bu məktublar mətbuatda dərc edilib. İslam Əməkdaşlıq Təşkilatı bir mənalı bizə dəstək oldu. 57 ölkə orada birləşir və bu həm haqq ədalətə verilən dəstəkdir, həm də Azərbaycana verilən dəstəkdir. Çünki siz də bilirsiniz nə qədər mən İslam həmrəliyinin gücləndirilməsi üçün səylər göstərirəm və nə qədər Azərbaycan çalışır ki, bəzi İslam ölkələri arasında olan hansısa ixtilaflar aradan qaldırılsın, yaxud da ki, yumuşalsın ki, ilk növbədə öz evimizdə biz qayda-qanun yaradaq, həmrəli yaradaq, dostluq yaradaq. İlk növbədə müsəlman aləmində biz gərək birlik yaradaq, çünki əgər burada birlik olmasa, onda nə olacaq bizim taleyimiz? Və müsəlman ölkələri bunu qiymətləndirir və bütün ölkələr, 57 müsəlman ölkəsi bizi dəstəklədi. Baxmayaraq ki, bu ölkələrin bəzilərində erməni icmaları kifayət qədər böyük imkanlara malikdir. Baxmayaraq ki, bu ölkələrdə erməni rəsmi orqanları, onların səfirlikləri gecə-gündüz çalışırlar ki, bəzi müsəlman ölkələrini öz tərəfinə çəksinlər. Gecə-gündüz çalışırlar, biz bunu görürük. Bəzən səfərlər edirlər, bəzən dövlət başçısı səviyyəsində gedirlər müsəlman ölkələrinə. Biz hər şey izləyirik, baxırıq, baxmalıyıq. Bəzi müsəlman ölkələrinin dövlət başçıları Ermənistana rəsmi səfərlər edirlər. Əlbəttə ki, bu bizi haqlı olaraq narahat edir. Bunu deyirik, açıq şəkildə deyirik. Həmrəlik sözdə yox, əməldə olmalıdır. Müsəlman məscidlərini dağıdan Ermənistanla hansı əlaqələr ola bilər?
Açın, baxın internetdə, görün Ağdam məscidi nə gündədir, Şuşa məscidi nə gündədir, digər şəhərlərdə məscidlər nə gündədir. Ermənilər orada heyvan saxlayır. Yəni azmış kimi onu söküblər, hətta təhkir edirlər bizim müqəddəs ocaqlarımızı. Kim eləyir bunu? Ermənistan. Bu məscidlər təkcə bizim deyil, bütün müsəlman aləminə məxsusdur. Necə ola bilər? Və sual verirəm, necə ola bilər? Belə bir çirkin əməllər edən ölkə ilə hansısa əlaqələr olsun, hansısa dostluq haqqında danışsınlar, hansı dostluq ola bilər? O görə mən bir də demək istəyirəm, Ermənistan çalışır ki, onları öz tərəfinə çəksin. Ancaq ilk növbədə o ölkələrin xalqları buna imkan verməyəcəklər və verməməlidir. Və əgər görsələr ki, o ölkələrin hakimiyyəti öz dini mənsubiyyətini ancaq dildə ifadə edir, o ölkələrin vətəndaşları öz sözünü deməlidir. Azərbaycanla həmrəy olmalıdır. Necə ki, biz bütün müsəlman ölkələri ilə həmrəyik. Biz eyni münasibət gözləyirik. Və xüsusilə belə həssas günlərdə, həssas məsələdə ki, Ermənistan bizə hücum eləyir, bizim mövqelərimizi zəbt etmək istəyir, bizim hərbçilərimizi öldürüb, mülki vətəndaşları öldürüb, kətlərimizi dağıdıb. Mən dünən sərəncam imzaladım, Toz rayonunda bütün zərər çəkmiş binalar indi komissiya təşkil olunub, inventarizasiya olunacaq və qısa müddət ərzində bütün evləri biz bərpa edəcəyik. Amma insanların həyatını bərpa etmək olar. 76 yaşlı axsaqqalın həyatını bərpa etmək olar. Bunu kim eləyib? Ermənistan eləyib. Və əfsuslar olsun ki, bəzi bizə dost kimi özünü təqdim etmək istəyən ölkələr onlara bu mərmiləri verir. Ki, öldürsün Azərbaycan əskərini, öldürsün Azərbaycan vətəndaşını, uşağı, qocanı, necə ki, Xocalıda. Ola bizim gücümüz yox idi. Bizim deyənlə əvvəlki iqtidarın, hansı ki bu faciə vaxtı Azərbaycan rəhbərliyi idi. Belədir, bu açıq danışmalıyıq. Azərbaycan xalqı, Azərbaycan vətəndaşları hər şey bilməlidir. Ona görə bax, İslam Əməkdaşlıq Təşkilatının bu qərarını biz çox yüksək qiymətləndiririk. Və qoşulmama hərəkəti, burada 120 ölkə cəmləşir. Onlar da bir mənalı şəkildə Azərbaycanı dəstəklədir. Bir məsələyə də mən sizin və Azərbaycan xalqının diqqətini cəlb etmək istəyirəm. Siz yəqin ki, eşitmişsiniz ki, biz Ermənistana başından güclü zərbə vurandan sonra dərhal onlar qaçdılar ODKB-yə ki, ODKB bunları müdafiə eləsin. Və tələb edirlər ki, ODKB bir bəyanat versin, Azərbaycanı qınayan bəyanat versin. Buna nail ola bilmədilər. Heç bir bəyanat verilmədi. Sadəcə olaraq bu hadisə ilə bağlı ümumi sözlərdən ibarət bir şərh verildi. Vəssalam. Ancaq bildirməliyəm ki, ODKB-də 6 ölkə üzvüdür. Onlardan 3-ü beynəlxalq təşkilatlar yolu ilə Azərbaycana dəstək göstərdilər. Türk dilli dövlətlərin əməkdaşlıq şurasında eyni zamanda ODKB-nin üzvü Qazaxıstan və Qırğızstan var. Onlar türk dilli dövlətlərin əməkdaşlıq şurası vasitəsilə bizə dəstək oldular. Qoşulmama hərəkatında Belarus təmsil olunur. Onlar da bizə dəstək oldular. Qoşulmama hərəkatının bəyanatına qoşularaq. Yəni 6 ölkədən 3-ü Azərbaycanı birmənalı şəkildə dəstəklədi. Və başqa cür ola bilməzdi. Çünki biz onlarla dostuq. Yaxşı günlərdə, çətin günlərdə bizə onlar etibar edə bilərlər. Bir, ikincisi, qoy Ermənistanın qorxaq rəhbərliyi, hansı ki oraya qaçıb yardım almaq üçün, yadına salsın. ODKB-ni necə təhqir eləmişdir? ODKB-nin baş katibini həbs eləmişdir? Heç bir başqa ölkə ilə razılaşma aparmadan. ODKB-yə yeni baş katibin təyin olunmasına Belarus nümayəndəsi idi, əleyhinə çıxmışdı. Bir il onu imkan vermədi ki, başlasın işə. Yaxşı, nə oldu? O vaxt ODKB pis idi. Sən onu təhqir edir, indi qaçmırsan, onun ətəyindən yapışırsan.
Gel tekbetek vuruş bizde. Tekbetek. Bakar görek ne olacak bunun ahırı. Beləliklə bütün bak bu meseleler bir de onu gösterir ki bugün Azerbaycan hem beynəlxalq müstəvidə, hem ülke daxilində, hem mənfur qonşu ilə mübarizədə çok büyük bir gücə çevrilir. Ve bunu biz yaratmışız. Azerbaycan xalqı yaradı. Ve Azerbaycan xalqı tam emin ola bilər ki, Azerbaycanın müstəqilliyi, azadlığı, insanların rifahı ve ülkemizin güclənməsi daim diqqət mərkəzində olacak. Ve bizim için bir nömrəli məsələ, milli məsələ, Ermənistan-Azerbaycan Dağlı Qarabağ münaqişəsinin həllidir. Mən bu məsələlə dəfələrlə fikirlərimi demişəm, beynəlxalq təşkilatlarda, beynəlxalq küçülərdən, ölkə daxilində çox da təkrarlamaq istəmirəm. Amma bir şey istəyirəm Azərbaycan xalqı bilsin ki, bu milli məsələdir. Və biz bu məsələni elə həll etməliyik ki, bu həll Azərbaycan xalqını tam təmin etsin. Hər hansı bir yarımçıq həll bizə lazım deyil. Çünki bu müvəqqəti olacaq. Yarımçıq sadəcə olaraq mərhələ ola bilər. Mərhələ. Ancaq məsələnin həlli tam olmalıdır. Azərbaycanın suverenliyi tam təmin edilməlidir. Ərazi bütövlüyü tam təmin edilməlidir. Bütün işğal edilmiş torpaqlar istisnasız azad edilməlidir. Azərbaycan vətəndaşları ora qayıtmalıdır. Bütün işğal edilmiş torpaqlara, o cümlədən Şuşaya qayıtmalıdır. Budur mənim siyasətim. Və bu siyasətimin bir hissəsidir. O hissə ki, bu haqda hələ ki, açıq danışmaq olar. Mənim fikrimsə nədən ibarətdir, siz hamınız yaxşı bilirsiniz. Azərbaycan öz tarixi keçmişinə sadiq olan ölkədir. Və tarixi yaxşı bilirik. Və gələcəyi necə görmək istəyirik, onu da bilirik və Azərbaycan xalqı bilir. Ona görə ölkəmizin ərazi bütövlüyü danışıqlar predmeti deyil, olmayıb və olmamalıdır və olmayacaq. Biz öz doğma torpaqlarımıza qayıtmalıyıq və qayıdacaq. Və inşallah ondan sonra orada sizinlə bir yerdə görüşüb bu günləri də hatırlayacaq. Bir daha sizi ürəkdən təbrik edirəm, can sağlığı, xoşbəxtlik arzulayıram. Sağ olun. Mən Həsənova Arifə Əsgərqızı, Şəhid Həsənov Əli İsmailoğlunun həyat yoldaşıyam. Cənab Prezident, Prezident Mehriban xanım, siz həmişə şəhid ailələrinə, Qarabağ ailələrinə həmişə qayğı ilə yanaşmışsınız və buna görə bizim ailəmiz tərəfindən və bütün qayğı göstərdiyiniz insanlar tərəfindən sizə çox büyük bir minnətdarlığımızı bildiririk. Və ötən ildə 11 min manat təminat ilə bizə bir dəfəlik təminat verdiyinizə görə təşəkkür edirik sizə. İndi isə bu gözəl binada bizə mənzil verdiyiniz üçün biz şəhid ailələrini və Qarabağ əlilərini həmişə öz diqqətinizdə saxladığınız üçün təşəkkür edirik və çox sağ olun hər bir şeyə görə. Hər bir şeyə görə minnətdarıq sizə. Allah sizə can sağlığı versin. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun sizə. Can sağlığı, uğurlar. Çox sağ olun.